Şimaldan hərəkət edən soyuq hava kütlələrinin təsiri nəticəsində sabahdan etibarən ölkə arasında hava şəraitinin dəyişəcəyi gözlənilir. Paytaxta arabir yağış yağacaq, havanın temperaturu 0 dərəcəyə yaxın olacaq. Bunu real açıqlamasında Milli Hidrometeorologiya İdarəsinin rəisi Gülşad Məmmədova bildirdi. Paytaxta arabir yağış yağacaq. 17-si axşam 18-i fasilələrlə sulu qar və qar yağacağı ehtimal olunur. Güclü şimal qərb küləsi çək. Şimal qərb küləyinin maksimal sürəti 15-20, arabir 23-25 metr/saniyə. 17-si axşam 18-i gecə və səhər saatlarında isə yarımadanın bəzilərində arabir 28-30 metr/saniyədə güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcək. 17-si axşam və 18-ində 0 dərəcə yaxın olacaq. Bölgələrdə də 17-sində hava şəraiti arabir yağıntılı olacaq, bəzi yerlərdə sulu qar qar yağacaq. Əsasən dağlıq və dağətəyi rayonlarda yağıntının intensiv və güclü olacağı ehtimal olunur. Güclü qərb küləyi əsəcək. Gülşad Məmmədova həmçinin bildirdi ki, dağlıq və dağətəyi ərazilərdə yolların buz bağlayacağı ehtimal olunur.